mübarək Rəcəb ayı daxil olur. Çox gözəl aydır, mübarək bir aydır, sevinc dolu bir aydır. Həyatımızın keyfiyyətini düzəltmək üçün gəlir. Keyfiyyətli həyat yaşamağımız üçün gəlir. Bir günündən, birinci gecəsindən dinin gözəlliyinə baxdıq, qusul al. Qusul almaq nədir? Təmizliyidir, gözəlliyidir. İnsan keçsin paltarını dəyişsin, bu ayı qarşılasın. Axşam adam imkan olsa qusul eləyə, yaxşı qəşəng paltarlar geyinə, iki rikət namaz qıla, bu ayı qarşılaya. Ay ərzində imkan olarsa, bir gün, iki gün, üç gün nə qədər gücü çatar, adam var bir ay tutur, oruç tuta bilərsə, çox yaxşı olar. Bütün bunlar bizə lazımdır. Allahın nə bizim namazımıza, nə orucumuza ehtiyac yoxdur. Bizi sevdiyindən həyatımızın keyfiyyətli olması üçün bu ayları qərar verib. Bu hökmləri qərar verib. Ramazan ayı qarşıdan gəlir. Ona hazırlaşmaq üçün Rəcəb ayı bir qapıdır. Rəcəb ayı Allah ayıdır. Şəban ayı Peyğəmbərin ayıdır. Ramazan ayı da ümmətin ayıdır. Belə bir təsnifat da var. Ona görə də bu ay çox mühüm ayıdır. Rəcəb ayıdır. Allah hamımıza mübarək eləsin. Nə tərsə fərq eləsin də amma. Yoxsa elə məsələn, o aydan bu ayın heç bir fərqi olmasın, bu düz olmaz. Heç olmasa gündəlik namazdan sonraki qısa duası var, daha əzbər bilir çox adam, Rəcəb ayının gündəlik namazlardan sonra oxunsun, nə bir iki rikət artıq namaz, oruc, bu şeylərlə bizim özümüz görəcək ki, həyatımıza daha da rəng qatır bu aylar, daha da həyatımızı şirinləşdirir. Allah Rəcəb ayının, Şəban ayının və mübarək Ramazan ayının feyzindən bizi binəsib eləməsin inşallah.